İnternet dəyazuzları ilə bağlı video seriyalarımız davam edir. Bundan öncəki CyberTech buraxılışlarında elan saytlarındakı fırıldaqçılardan və saxta online birjalardan danışmışdıq. Bu dəfəki mövzumuz isə xüsusən xanımları hədəf alan və onlardan pul mənimsəyən saxtakarlar barəsindədir. Bəs bu proses necə baş verir? Xanımlar saxta tanışlığın necə qurbanına çevrilirlər? Azərsəlin təqdimatında CyberTech rubrikasını izləyirsiniz. Azərsəl, rəqəmsal dünyanı yaradı. İnternetdə sosial media platformaları çoxdur. Bu platformalar məqsədlərinə görə dəyişirlər. Dost qazanmaq, sevgili tapmaq, yeni münasibətlər qurmaq üçün çox şəbəkə saya bilərik. Amma bu məqsədlərdən sui-istifadə edənlər də az deyil. Biz isə bugün sizə xanımlarla tanış olub, onların pulunu mənimsəyən internet dələduzları barəsində danışırıq. Azərbaycanda da kifayət qədər qurbanın olduğu bu dələduzluq metodunda kiber dələduzluğu həyata keçirən şəxsin ilk məqsədi başqa insanların şəkillərindən istifadə etməklə ilk olaraq xanımların xoşuna gəlməkdir. Dələduz yaraşıqlı şəxslərin profillərinin eyni ilə kopyasını çıxararaq bir çox xanıma mesaj yazır. Onlarla yüzlərlə mesaj yazdığı xanımdan bir neçəsinin diqqətini cəlb etmək kifayət edir ki, yaraşıqlı dostumuz öz əməllərinin icrasına başlasın. Bu dələduzla onlayn münasibət quran xanımların ilk həftələri əslində çox yaxşı keçir. İlkin danışıqlar, xoş sözlər, gündəlik hadisələri şərh etmək, ailə məsələləri və s. Burada əslində hər şey yolunda gedir. Tək problem isə baş qəhrəmanın xaricdə yaşamasıdır. Bu qəhrəman dələduz adətən böyük holding sahibi olur və kifayət qədər imkanlı şəxsdir. Bəxtinin açıldığını zənn edən zərər çəkən xanım isə yalançı münasibətinin hələ ilkin mərhələsindədir. Günlər keçdikcə bu münasibətdə səmiyyət artır. Zərər çəkənlərin sözlərinə istinad etsək, bu şəxslər kommunikasiya dili kimi adətən türk dilindən istifadə edirlər. Türk seriallarındakı həyatı vəd edən qəhrəman isə günlərdir, hətta həftələrdir bir layihə üçün holdinglərində görüş keçirir və hadisənin detallarını virtual dostuna danışır. Tanışlığın çox gözəl getdiyi bir vaxtda günlərin bir günü baş qəhrəmanımız holdingdə nəhayət ki lazım olan layihəni qazanır və çox sevinir. Hisslərini bölüşmək üçün virtual dostuna yazır və bu qələbəni onunla birgə qeyd etmək qərarına gəlir. Burada kiber dələduz zərər çəkən udduğu layihənin sevincindən qiymətli hədiyələr söz verir. Makyaj dəsti, yeni iPhone, parfüm və daha nələr. Hədiyəni hazırlayır və hətta şəklini belə öz virtual dostu ilə bölüşür. Bu zaman dələduz qarşı tərəfdən ev adresini və digər məlumatlarını tələb edir ki, onun üçün hazırladığı bu kişiyə amma bahalı hədiyəni ona göndərsin. Türk Holding rəhbərindən də belə bir hədiyəni zərər çəkən üçün əslində qəbul etmək elə tərəddüd doğurmur. Axı onlar artıq həftələr tanış olublar və bu layihəni birgə müzakirə ediblər. Zərər çəkən şəxs öz məlumatlarını qarşı tərəfə verir, hədiyə hazırlanır və Azərbaycana göndərilir. Yox, gəlin burada biraz dayanaq. Hədiyə əslində yoxdur. O şəkil də saxtadır. İnternetdən götürülən bir şəkildir. Və Azərbaycana da hədiyə falan göndərilmir. Bu məlumatları əldə edən dələduz isə saxta bir poçt göstərişi izləmə saytı yaradır və saxta bir izləmə kodunu öz dostuna təqdim edir. Bu saxta kod ancaq o saxta saytda keçərlidir. Orada siz kuryerin də nömrəsini tapa və hətta aidi qaydada bağlamalarınızın harda olduğunu rahatlıqla izləyə bilərsiniz. Amma problem burdadır ki, bu saytda kod da, saxta bağlama da o dələduz tərəfindən idarə olunur. Gün gəlir və bu saxta saytda bağlama artıq Azərbaycan hava limanında göstərilir. Lakin burada balaca bir problem ortaya çıxır. Hədiyələr çox bahalı olduğundan güya gömrük bu məhsula marda saxlayıb. Bu zaman sizin virtual xeyirxah dostunuz sizdən 1750 dolar dəyərində gömrük pulunu tələb edir ki, bağlamaların pulunu onlayn şəkildə ödəsin və siz gedib məhsullarınızı götürəsiniz. Bu mərhələdə siz pul ödəməyəcəyinizə dair etiraz edəndə xeyirxah sevgili bunu nəzərə alıb bağlama daxilində paketə pul qoyduğunu da bildirir. Bütün bunlarla aldanan və virtual cinayətkarla emosional bağlılıq quran zərər çəkən borc xərc edib bu gömrük rüsumunu qarşı tərəfə ödəyir və sonra gömrüyə yaxınlaşanda adına heç bir bağlamanın olmadığını mənzərəsi ilə tanış olur. Sonrakı ssenarisi isə yəqin artıq hamınıza məlumdur. Virtual sevgili yoxa çıxır və mənimsədiyi pulla uzaq bir diyarda quracağı holdingin ilkin sərmayələrini hesablayır. Belə hücum və dələduzluqlardan yan keçməyin yeganə yolu isə diqqətli olmaq, tanımadığınız adamlardan heç bir halda pul götürməməkdir. Unutmayın ki, gömrük rüsumu birbaşa gömrüyə, gömrük komitəsinin rəsmi saytına ödənilir. Başqa üçüncü tərəflər yoxdur. Bu tipli hallardan anındaca məlumat almaq və daha çoxunu öyrənmək üçün isə bizim kanalımıza abunə olun. Videonun daha çox insana kömək olması üçün sosial şəbəkə hesablarınızda bölüşməyi də unutmayın.